İndi qoşulmama hərəkatının əlaqələndirmə bürosunun nazirlər görüşünü izləyən əməkdaşımız Pərvin Muradzadə ilə birbaşa bağlantı yaradırıq. Pərvin bizə tədbirin gedişatı ilə bağlı məlumatları verəcək. Salam Pərvin, buyur sizi dinləyirik. Salam Günay. Bildiğiniz gibi bugün paytaxt Bakı Qoşulmama Hərəkatının əlaqələndirici bürosunun nazirlər toplantısına ev sahibliyi edir və tədbir iki gün müddətində davam edəcək. Bildiğiniz gibi Qoşulmama Hərəkatı 120 üzv ölkə və 18 müşahidəçi ölkədən ibarətdir və Azərbaycan 2019-cu ildən etibarən həmin bu təşkilata sədirliyi həyata keçirir. Əslində təşkilatın nizamnaməsinə görə Qoşulmama hərəkatına sədirlik 3 il müddətində həyata keçirilməli olsa da, ancaq üzv ölkələrin yekdil qərarı ilə Azərbaycanın təşkilata sədirliyi daha 1 il müddətinə qədər, yəni 2023-cü ilin sonuna qədər uzadılıb. Bu da əlbəttə ki, Azərbaycana olan etimadın, Azərbaycanın uğurlu sədirliyinin və eyni zamanda Bandung prinsiplərinə olan sadiqliyin, Bandung prinsiplərinə, onun ənənələrinə olan sadiqliyin göstəricisidir. Ümumiyyətlə, bugünkü toplantı barədə sizə məlumat versək, qeyd etdiyim kimi toplantı iki gün keçiriləcək. Toplantının ilk günündə Nazirlər Toplantısının açılış mərasimi məhz Prezident İlham Əliyev tərəfindən həyata keçirildi və dövlət başçısı çıxışında bir sıra mühüm məqamlara toxundu. Dövlət başçısı da elə eyni zamanda Azərbaycanın həmin bu təşkilata uğurlu sədirliyi barədə məlumat verdi və Azərbaycanın Bandung prinsiplərinə sadiqliyindən danışdı. Bildiyiniz kimi Azərbaycanın uğurlu sədirliyi dövründə həm Qoşulmama Hərəkatının Gənclər Şəbəkəsi, həm də Parlamentlər Şəbəkəsinin əsası qoyulub və hal-hazırda olan məlumata görə də Qoşulmama Hərəkatının Qadınlar Platformasının yaradılması üzərində də iş davam etdirilir. Bununla yanaşı bildiyiniz kimi Qoşulmama Hərəkatı həm də BMT-dən sonra üzvlərinin sayına görə ikinci ən böyük təşkilatdır və dövlət başçısı çıxışında eləməz BMT-nin strukturlarında ciddi islahatların aparılmalı olduğunu da vurguladı və burada əlbəttə ki BMT Təhlükəsizlik Şurasının daimi üzvlərinin sayının artırılması məsələsinə də onun tərkibinin genişləndirilməsi məsələsinə də toxundu. Bununla yanaşı dövlət başçısı çıxışında həm də Fransadakı müstəmləkəçilik məsələsinə toxundu və Fransanın öz müstəmləkəçilik tarixinə görə, soyqırım tarixinə görə üzr istəməli olduğunu bildirdi. Eyni zamanda Fransada indi hal-hazırda davam edən İxtişaşlar məsələsinə dövlət başçısı toxundu və o bildirdi ki, gənc yeniyetmənin, Əlcəzairli gənc yeniyetmənin polis tərəfindən belə deyək, qətlə yetirilməsi əslində Fransada nə qədər irqçiliyin, rasizmin baş alıb getdiyindən xəbər verir. Bununla yanaşı ümumilikdə dövlət başçısı çıxışında digər məqamlara da toxundu və bu məqamlardan biri də hal-hazırda dünyada artan ksenofobiya və islamofobiyadır ki, bu istiqamətdə həm Niderlandda, Danimarkada, həm də İsveçdə Quranın yandırılması məsələsi də bunlara daxildir. Bizdən hal-hazırda bu saata çatdıracaqlarımız bu qədər. Söz sizdədir Günay. Təşəkkür edirik Pərvin. Hörmətli tamaşaçılar, xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Pərvin Muradzadə idi.